Sana. Biz vücudun tahin testinden, biyokimya bölmesinden ait olan birinci testi izah edeceğiz. Testimizde diyor ki, DNT molekülünün bir zincirinde guanin ve sitozin nukleotidlerinin cemi, adenin ve timin nukleotidlerinin ceminden 2 defa çoktur. Ben aşağıda gördüğünüz gibi DNT molekülünün birinci zincirini yazmışam, ikinci zincirini yazmışam ve bir zincirinde diyor ki, guanin ve sitozinin cemi, timinle adeninin cəminden 2 defa çoxdur. Həqiqətən baxsa, guanin ve sitozinin cəmi 4 ədəd, timinle adeninin cəmi ise 2 ədəd olmuş olur. Ve bize diyor ki, bu DNT molekulunda 120 hidrogen rabitesi varsa, molekul dediğine göre komplementarlık usulüyle guaninin karşısında sitozin, sitozinin karşısında guanin, timinin karşısında adenin ve adeninin karşısında timini qeyd etmiş. Ve deyir bu, həmin molekulda adenin ve sitozin nukleotidlərinin ümumi sayı neçə olar? Bu məsələni mən həll edən zaman minimuma gətirmə üsulundan istifadə eləmişəm. Deməli ki, hər bir nukleotiddə minimal sayda götürmüşəm. Məsələmizin şərtinə uyğun olaraq zəncirdə, yəni guanin ve sitozinin sayı, min ve adenin sayından 2 dəfə çox götürmüşəm. Və biz bu molekulda baxdığımız zaman bu molekulun kiçik bir hissəsinə görürük ki, burada 16 dənə hidrogen rabitəsi var. 16 hidrogen rabitəsi olan zaman sitozinlərin və adeninlərin cəmi 6 ədəddir. Yəni 4 ədəd sitozin, 2 ədəd adenin olmuş olur. Yəni adenin və sitozinin cəmi 6 ədəd olur. Məsələmizdə də 120 hidrogen rabitəsi olan zaman adenin və sitozinlərin cəmi neçə olar deyə istəyirdi bizdən. 120 hidrogen rabitəsinə də x yazıb hesablamışıq. 120-ni 6-ya vurub 16-ya bölmüşük və adeninlə sitozin nukleotidlərinin cəmi eləyib 45. Yəni cavab variantımız A variantıdır.